Ben Mirdo Letfe Abdulkızı, 66 yaşım var. Şabran rayonundan gelmişim. Sizi deyip gelmişim. Ben de bir haftada ağrılarım olup çoklu. Ancak bu son bir haftada dehşetli ağrılar olup. Ne gecem var ne gündüzüm benim hekim. Sağ ayağımdadır, dizden aşağıdır. Ağrılar da gezir, müxtəlif yerlerdedir. Ayağımın üstüne bir de bu tarafıma. Ağrı müxtəlif yerlerde gezir. Gezə bilmirəm. Təsəvvürünüzü gətirin ki, nətər deyim, uşaq kimi iməkləmişəm. Bu vəziyyətdə gətirmişəm. Çünki bu Medeiro'da işləyənlərə, bu əməliyyətdə iştirak edən tibb bacılarına, başda Əli Osman bəy olmaqla hamınıza öz minnətdarlığımı bildirirəm. Allah sizə can sağlığı versin, uzun ömür versin, əlləriniz həmişə şəfalı olsun. Öpürəm əllərinizdən, doktor. Mən təsəvvür eləməzdim, belə keçəcək açığı. Kimdə varsa gəlsin, elə bu Medeiro'da elətdirsin bu əməliyyatını. Çox yaxşıdır, heç bir ağrı hiss olunmur. Gələndə vəziyyətim çox pis idi mənim. Qıçımda, yəni sağ ayağımda, dizdən aşağı küt ağrılar var idi. İndi Allah'a şükür ki, əməliyyatdan sonra ağrılar keçir, əlayım. Dünənlə bugün arasında nə dəyişdi? Dünya qədər fərq oldu. Ağrılarım yoxdur, özümü normal hiss edirəm. Cəmiyyətin bir üzüküm seviyorum. Dünən elə bildim bir atılmış insana. Bel qırıcasından qorxan xəstələrə nə demək istəyirsiniz? Demək istəyərdim ki, hamısına xahiş edirəm bir üzünüm idi hospital çıxsınlar. Əli Osman bəyə müraciət etsinlər. Onun şəfalı əllərinə qurban olum mən. Allah kömək olsun. Allah kömək olsun. Sağ ol canım doktor. Çox sağ ol.